Vip Dental Turşlu Aile ve İstirahat Merkezi ve Kökle Sazı Sazevi takdim eder. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də Telemekanın ən reytingli, ən sevilən, ən səmimi bir verilişi Xoş Ovqat. Həftənin 2 günü isə Xoş Ovqatda Sənin Ulduzun yarışması. Görək, bugün yeni səslər var, yeni avazlar var. Sənin Ulduzun 10 yarışmamızın bugün ilk düel həftəsidir. Görək, kimlər bu yarışmada qalacaq, kimlər uduzacaq? Afiq qardaşımız, Afiq qızıl barmaq başda olmaqla, Anar gümüş barmağı və və Vüqar qardaşımızı salamlayıram. Və dedə boləsi, necəsən? Sən çoxdanan da bir maçaliyə salam göndərmirsən. Nətəsən, nənə baxır oradan bir salamla, bir nənəni zadı, bir görək nə var, nə yox. Çox sağ olun mənim. Necəsən? Mən yaxşam mənim, sonrası necəsən? Yaxşam. Şükür, yaxşı olasın, çox sağ olun. Müsliflərimizi salamlayıram məlim. Bu da bizim yarışmamızın iştirakçısı olub da, qabaqsa. Afiq məlim başlamaqla ansamblı salamlayıram. Yarışmacılara uğurlar arzulayıram. Masaldan bugün Fərad müəllimin adı gündür. Sakit dur, işinlə məşğul olun. Təbrik eləmiyim. Özüm təbrik edəcəm, işinlə məşğul olun. Masalda məlim nənəm babamı salamlayıram. Gülsən nənəm, Gülsən babam. Yaxşı, sağ olun. Afiq necəsən? Doktorun adı nə idi? Hər gün 50 manatdan, 100 manatdan qoyacaqınızə nə vec nədir? Yazıq aşıqlarımız. Öncə bütün tamaşaçılarını salamlayıram. Doktoru salamlayırsan, veriş bizim isməni kəsmən deyən yoxdur ki, yetim. Sənin də çivinə bir doktorun adını çəkir, doktor çağırır, çivinə bir qəşək şirinlik verir. Bək, görürsən, gəl adamın adamı ola da. Hani Cavanşın müəllim? Orada olsun, olsun pullarından dururmu? Biraz xərcləyək də, indi toylar yox, bir şey yox. Burada gözəl sənətçilərimiz var, gözəl sənətkarlarımız, Azərbaycanın fəxrləri. Cavanşın müəllim, Sabir müəllim, Rəylə xanım. Hamısına Allah can sağlığı versin. Və buradan... Mən Vüqarı salamlayıram, maşallah olsun. İndi siz neçə illərdir bizlə çalışırsınız artıq, amma Vüqar o qədər gözəl ritim vurur ki, tək... Bir dənə nağarada elə bir ümürlükdə sizdən, hamı sizdən danışır, tam səmimi deyirəm. Təbii ki, musiqçilərdən söhbət gedir, musiqdən başa çıxan insanlar deyilə çox gözəl. Anar, maşallah, bir orkestrdir. Afiqin də həzin şirin barmaqları var, gözəldir. Vüqar da maşallah olsun, belə. Uğurlar arz edirəm. Buradan mənim dayım var, Ramiz dayım. Onun 60 yaşı. O da pul verir. 60 yaşı olur. Onu təbrik edirəm. Və bütün musiqçilərə buradan səbr arz edirəm ki, inşallah... Gələcəkdə daha yaxşı olar, toylarımız olar, daha yaxşı olar inşallah. Mutlu olmuşsunuz toylara, görürsən, başqa bir işlə məşğul olmaq lazımdır. Məllimlik etmək lazımdır. Heç mənə toy oldu, olmadı, heç vecimə deyil. Olmadıq, lap yaxşı. Nəyə vecimə də, mənə toy lazımdır. Çox sağ olun, abim, təşəkkür edirəm. Mənə toy da lazımdır. Mən toy aşıqıyam, bəyəm. Siz də çox sağ olun ki, yaxşı gətir, əslan. İstedadlı uşaqlar üzə çıxadınız. Təbii ki, toy gözəldir, amma sadəcə olaraq mən işimi toy üzərində qurmamışam. Tam səmimi deyirəm. Niyə? Çünki
Mən həmişə sənət üzərində çalışmışam ki, mənim tələbələrim olsun, mənim yetirmələrim olsun. Bilirsiniz necədir? Elə hamı gedirlər bir studiyalar var da, bir 30 manat, 40 manat verirlər, bir dənə səni deyirlər, məni deyirlər, ay canı yanmış, ay nə bilim, ay çiçək dərən, ay gül dərən. Bir 5 dənə mahnı yazdırırlar, sonra düşürlər bu Şadlıq evlərin proqramlarının canına. 30 manatdan 20 manatdan. Bu sənət deyil. Sənətin gərək, bilirsiniz necədir? Təbii ki, bizim, mən o qədər proqrama çağırıblar, heç birinə getməmişəm. O qədər ansambula çağırıblar, getməmişəm. Bircə dəfə getmişəm, o vaxtda da Cavanşir müəllim ansambulunda o vaxtda bir dəfə. Heç bir zaman bir çox xalq artistləri təklif ediblər ki, Namıq müəllim ki, bizim ansambulda işlə demişəm, yox, mən da ansambulda özüm, aha, yox, nəyimə lazımdır, mən özümün ansambulum olsun da, düz demirəm. Belə, gözəl sənətkarları salamlayıram, xanımla başlayaq. Başlayaq. Əməkdar artistiniz Vəhlə xanım Bəndəliyevə. Necəsiz? Çox sağ olun, xoş gördük hamınızı. İrəvan gözəli, Azərbaycan gözəli. Çox sağ olun, əzizim. Qafanlara salamlar olsun. Mən buradan Fərhad müəllimi salamlayıram. Sakit durun, qubur deyəcəm onu. Fərhad müəllimi salamlayıram. Fərhad müəllim büyünə ad gününüz, bilirsiniz? Ay Allah ona can, görsən, ürəyimi görürsən. Yəqin İnstagramda görürsün. Allahdan ona can sağlığı arzulayıram. Atamın da bugün 90 illik idi, dünyasını dəyişib. Allah rəhmət eləsin. Atamı da Allah rəhmət eləsin. Ona görə yadımdadır ki, bilirəm ki, o ikisi bir vaxta olub. İştirakçılarımıza uğurlar arzulayıram. Təşəkkür. Hər birinizə can sağlığı. Təşəkkür dostlar. Bugün mənim üçün çox özəl bir gündür, gözəl bir gündür. Niyə? Mənim üçün bugün bayramdır. Tam səmimi deyirəm. Mənim atam ümumiyyətcə, məni sevən insanlar bilirsiniz, ən çox nəyə sevirlər? Deyirlər ki, sən efir məkanında və real həyata atanı sən eləmirsən qibləgah, səcdəgah, pir. Atasını döyənlər var, atasını nə bilmirik. Amma mən hər zaman deyirəm ki, istər efir məkanında da, istər hər zaman deyirəm ki, ata səcdə eləmək lazımdır. Çünki ananın qarğışı deyirlər ki, el arasında bir söz var, südündən keçməz, tutmaz. Amma atanın, inan Allah, bax, mən tam səmimi deyirəm. Özdə mən atam üçün həqiqi mənada çox gözünüz bilirsiniz ki, mən məsələsin illərin sənətkarları, illərin atam üçün mən hər zaman. Amma birdən el olur ki, birdən deyirəm ki, həyata, bugün məsələsin məclisə getmə, da bugün get, otur Turşu Ailəvi İstirahət Mərkəzində, qoy mənim dostlarım sənin qulluğunda dursun, oranın sahibləri. Yox, ey oğlum, bəlkə bugün getməm, ah ki, get, tapışırmışam, get, ora sənin qulluğunda dursunlar. Biraz, hansı ki var kişidə də, biraz qədəbəylər də var da, biraz tərslik var, deyir, düşmənə bir dərddir qədəbəylər, hüccətdir, çox sərtdir qədəbəylər, biraz, amma hər halından o kişini mən çox sevirəm, o böyük bir ustaddır, dəyəri bir sənətkardır, mənim hər zaman o kişinin mən əlindən öpürəm Allahımız haqqı. Küsən, bir dənə olur da, olur ki, mən qucaqlayıram, öpürəm, niyə? Çünki o kişi olmasaydı, mən olmazdım. O kişi aşıq olmasaydı. Mən atamdan əlavə, mən ustad kimi onu öpürəm. Çünki niyə? O mənim ustadımdır. Baş, hər kəs, Dədəl Əsgər deyir ki, bir şagird ki, ustadına kən baxa, onun gözlərindən qan damar damar. O kişi nəyə yaxşı ki, aşıq oldu ki, mən də bu sənətlə məşğul oldum. Məsələn, kişi deyirdi ki, get, uşaq vaxtı göyə Allah qoymasa prokuror olacaqdım. Nə də prokuror işləyir 10 il, 20 il, 30 il, pensiyaya çıxdı, yaddan çıxır. Amma Əl Əsgər kimi bir dahi, Aşıq Ədalət kimi, Səmət Vurğun kimi, nə bilim, Axanlar, Məhərəmov kimi, bir çox sənətkarlar, məsəlçün, hər zaman yaddaşlarda qalır. Təbii ki, bizim də gördüyümüz elə bir işlərdir ki, bax, bunlar var. Bunların hər biri neyin əsələrdə, bəziləri nankör da çıxsalar, bu arxiv var ki, səni ilk dəfə adımlarında Namiq Fərhad oğlu, Aşıq Namiq, Namiq müəllim sizə dəstək olub efir məkanına çıxardı. Bu, danılmaz bir faktdır. Ona görə, ustadım, səni təbrik edirəm, 100 yaşa, Allah sənə can sağlığı versin, aşıq sənətinin çox böyük nümayəndələrindən birisiniz. Niyə? Biri var ki, məsəlisin, dıngıdı-dıngıdı, yenə deyim ki, mahlar çalar, puldur. Hətta görsünüz, mənim atamın sazında isə o elektron qoyulmuyor. Çünki əsl ozanda, əsl aşıqdır. Ki, səni təbrik edirəm, ata, 100 yaşa, öpürəm səni, bağırma basıram, Allah səni bizim səhnəmizdən, mənim başımın üstündən əysi eləməsin, 100 yaşa. Və bugün yenə bir təbrik var, o da təbrik bizim, mənim tələbəmin babası Mətləf müəllimin, Hacı Mətləf, onu təbrik edirəm, bədədən deyək, gözəl bir kişidir, nurlu bir kişidir, onun həyat yoldaşı Hacı xanım, nə bilim, gəlini Lalə xanım, Lalə müəllimə, o Ziya, nəvəsi, bütün ailə üzvlərinin adından Mətləf müəllimi də təbrik edirəm, Allah sizlərə can sağlığı versin, ad günün mübarək. Çaldan əyə, yatırın.
niye söz deyendi? Biraz elə bir nəsə, belə bir mən qəşək-qəşək mənim o insan küpnoz eləmək var da, insanları küpnoz eləmək mənim bir danışığım var. Bu da belə nə olub? Biraz dirbaş oldu. Allah səhər. Yaxşı. Onlar işarə gözləyir səndən, işarə gözləyir. Yox, deyirəm adı günü. Biraz yeyib də Allah səni sağlasın. Sən ki gözəl musiqisən. Biri var ki bagajın dolmuya, biri də var ki axı sənin o barmaqlarının qızıl brilyant tökülür. Şıxdandı, şıx vurur onu yatır, bilmem. Həm də neynəsin, koronada toylar zatı yoxdur, elə yatıb evdə qalıb. Yaxşı, bu xalq artistimiz, gözəl sənətkarımız, opera balet teatrının solisti, şirin səsli, bal səsli, mənim əziz dostum. Dostum, Sabir Əliyev. Buyurun, siz də tamaşaçılara salam deyin. Çox sağ ol, çox sağ ol, Namim Əlim, təşəkkür edirəm. Elə gözəl bir fikir var, gözəl bir bugün, bir gözəl gündür, tədbirdir. İndi yaqın orada dostlarıyla oturub Aşıq Fərhad, Gədəbəyli. Gədəbəyin aşıqları da bu saat tərifləyir də, həm də necə deyirlər, təbrik deyirlər. Çünki layiqdir bu kişi. Burada həmişə neçə dəfə bizim... Öz ağırından, sambalanır. Bəli, ləngərli bir kişidir. O Gədəbəy dağları kimi böyüdür, vüqarlıdır, ucadır. Sənəti ilə, öz oturuşu ilə, duruşu ilə nümunədir gənclərə. Və səni də Allah yetirib ki, pay verib bu gözəl kişiyə. Sənin kimi oğlu, işgüzar, işdən qorxmaz. Ondan sonra... Namik yorulmaz, ha? Namik yorulmaz. Ləqəb verir, ha? Bəli, həmişə çalışqan, özü də çalışmağın nə üçündür? Sənət üçündür. Ki, balaca uşaqlar, bax, o uşaqlar, o gedib o evcik-evcik oynayan uşaqlardır, klas-klas oynayan uşaqlar. Amma eləmirsən ki, sənətə maraq yaratmışsan, olar bu deyil, aşıq balamız bu da, Allah qorusun. Bunlar gələcəyin hamısı... Nəyin ki, aşıq, nağara, qarman, oxan, hər biri, hər biri. Hamısı, bunlar tarixdir. Gələcəkdə sən gözəl dedin, istədi, istəmədi, onlar o günü yazırlar öz telefonları ilə, öz necə deyərlər, bu... Mənim arxivimdə də qalır. Bəli, bəli, qalır. Qızıl fondda. Bəli, salamlayıram Fərhad kişini, Fərhad istəyənləri hamısını salamlayıram. Və buradan başlayaq, səni də təbrik edirəm, bu gözəl gün münasibətidir, dostlar. Tamaşaçılarımızı salamlayıram, musiqiçiləri sizi salamlayıram, zəhmətiniz böyüdür bu iştirakçıların üzərində, səs rejissoru salamlayıram. Efir rejissoru, İsfəndiyar qardaş, Zabir qardaş, sizi hamızı salamlayıram. Operatör xanım. Siz görən gözüsünüz. Bak bu verilişin görən, baxan gözüsünüz. Sizin gözünüzlə bizi dünya seyr eləyir. Və seyr eləyən tamaşaçıları salamlayıram. Namiq müəllim, hər yerdən, hər rayondan, inan Dubaydan, böyük Rusiyadan, Nijnovqorod'dan, İzraildən, mənim dostum var Nijnovqorod'dan. Lider hər yerdə əmrlanır. Rahim Göyçaylı. Oturub dostları ilə bu saat baxırlar bu kanala. Deyir, qardaş, oturub baxırıq, görək oxuyanlar, mən də dedim, yaxşı iştirakçılarımız var, maraqlı iştirakçılardır. Oturub saat baxırıq, Rahim, səni təbrik edirəm, mənim dostumun atasının ad günü münasibətə, sən bu nəsilə hörmətin var, həqiqətən hörməti var, deyir. Bizə nətər, dostum, kim gördüyü iş göz qabağında olanda heç kim ona piriçinə tapan biri və gördüyü iş bilavasitə xalq üçündür, tamaşaçılar üçündür. Təbii, bizi istəməyənlər də var. Amma Allah onların könlünə rəhim salsın. Bizi niyə istəməsinlər? Qoy onlar da bizi istəsin. Çünki biz pis iş görmürük. Nankör, nankör. Yalnız və yalnız və xoş dəqiqələr, xoş anlar bəxş edirik. Salamlayıram bütün tamaşaçılarımızı. Səni də təbrik edirəm. Rahim dostum, bir daha salamlayıram. Dubaydan baxan dostlar var. Hamısını salamlayıram. İştirakçılar, sizə uğurlar. İnamlı, hünərli, yorulmadan, utanmadan qəşəkcə iştirak edin. Hamıza salamlar olsun. Eşq olsun tamaşaçılarımıza. Təşəkkür. Şov biznesin imperatoru. Bir çox maşınlar alıb, hərəsində bir 20 min, 30 min, belə təqdimat yoxdur. Hərəsində ziyan edilən məni kimi. Gələm nəsə, hərəsində bir 30 min udan. Yox, əməkdar artistimiz, gözəl sənətkarımız, sözün əsl mənasında əsl dost, gözəl sənətkar, əməkdar artistimiz Cavanşir Məmmədov. Çox sağ ol. Həcən Amik. Nə deyirsə düz deyir, zərfatla da sözü düz deyir, elə belə ciddi olanda da düz deyir. Ancaq elə biz ikimiz də ziyandayıq. Sən kostüm almaqla, subay qalmaqla, mən də maşın alıb evli olmaqım. Namizət var da, karantindən sonra evlənəcəm inşallah. Mən bugün çox sözlər deyilə bilər. Mənim ən ürəyimdən gələn sözüm odur ki, Fərhad kişini Allah ömür versin, Allah qorusun, o sazı, sənə tutmağı o ölkədir. Düzdür mü? Ona görə də ömrü boyu sən həmişə atanın hörmətini saxlamışsan. Həmişə mən düşünürəm ki, mən tamaşaçının yerində deyirəm ki, deyirlər ki, Aşıq Namik Fərhadoğlu. Görən
mən burada oturmasaydım, mən o Fərhad kişini görməsəydim, deyərdim görəsən bu kişini bizi görsəyim görüm. Nətər kişidir ki, belə bir qabiliyyətli, mədəni, tərbiyəli, elinə, obasına bağlı, vətəninə, devlətinə bağlı bir oğul yetişdirib. Onu hərdən bir çağırsan verilişə çox düz eləyirsən. Çox düz eləyirsən. Onlar hamısı yadigar kimi qalır. Dostum, özür istəyirəm, burada bunu deyək. Mən burada görmüşəm, o Allah adamdır. Quranı sevir, Quran bütün ayətlərini bilir. Allahın sevən insandır özdə. Həddindən artıq. Allah qorusun. Sabir müəllim, ata atadır da, atanın... Atanın pisi olmur, pisini də Allah göstərməsin də, indi hər eldə obada var, sözüm onda deyil. Əzi Namik, bayaq bir söz dedin, çox danışan deyiləm. Deyir ki, ananın qarğışı tutmur evladı. Deyir, tutmaz gər, qarğış etsə ana evlada, südü vermişsə ana, cismindəki can atadır. Nailəsi ilə eyləyən köyünü viran atadır. Bəli, bunu... Kimin qəzəlidir o? Bakirin, hə. Belə atalar haqqında, analar haqqında, evlatlar haqqında çox yazılar olub, çox qəzəllər var. Sabir müəllim də bizim böyük qardaşımız, bizim xalq artistimiz, gözəl sənətkarımız. O da elə əl yazmaları, eləsi var ki, kitablarda yoxdur, onda var, məndə var. Nəyə demək istəyirəm? Sən yaşamalı oğulsan, nəyə görə? Çünki atan sənə o sazı verdi, saz tutmağı öyrətdi. Bilirsən, atalar... Onda xoşbəxt olurlar ki, evlatlar ataya xoş arzularla, xoş müraciətlərlə ataların qulağına sözlər gəlir çatır ki, Allah saxlasın sənin oğlunu, nə gözəl oğul böyütmüşsən. Amma elə oğullar da görmüşük ki, oğlun pis əməlinə görə atanı işdən çıxardırlar, atanı tuturlar. Bəli, hadisələr tövbə. Bax, sənin kimi oğullar, sənin kimi evlatlar, elə mənim kimi də, Sabir müəllim kimi də, nə qədər biz oğlan, kişi evlatlardan danışırıq, nə qədər çox o zaman burada əyləşənlərdən, sənət ilə, iş ilə, gücünlə bağlı olan insanlar heç vaxt pis ola bilməz. Allah sənin atana can sağlığı versin, sizin ailənizə onu çox görməsin, mən sizin ailənizi təbrik edirəm. Təşəkkür əzim, var ol. Bizim sənin uzun yarışmasının ikincisi Yusuf. Ağdamlı, sizləri salamlayır, yazır, hər kəs salamlayıram, var olun dostlar. Mən redaktorumuz Zabir bəydən xahiş edəcəm, iştirakçıların, yeni qoşulan iştirakçıları mənə desin kimlərdir? Sevda Kəlbəcərli, 22 nümrəli iştirakçımız. 23 nümrəli iştirakçımız da Xəzər Dəniz. Kimdir o Xəzər Dənizi mən görmədim? Xəzər Dənizidir o, yaxşı görür, yaxşı. Və zəhmət olmasa Zabir, xayiş edirəm, iştirakçıların ümumi anosları bir dənə gəlsin, onlar öz şəkilli qohum əqrəbəsi, tanışlar. Ümumiyyətlə, Lider TV-nin rəhbəri sağ olsun, bütün əməkdaşlar var olsun. Gün ərzində ən azından bir 15 dənə, 15 dəfə, 10 dəfə iştirakçılarımızın anosları gedir, hər kəs də görür, bunları tanıyır. Zəhmət olmasa bir diqqət monitora bir izləyək görək, kimlər var, kimlər yox. Buyurun. Aşıq Namik Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Zeynəb Gəncəli 2. Alim İmişli 3. Nadir Vəfalı 4. Nəzir Məmmədov 5. Münəvvər Sarızadə 6. Rəşad Sultanov 7. Aşıq Ələmdar Nəsirli 8. Sərxan Əmrahlı 9. Hafiz Ağcəbədili 10. Murad Abbasov 11. Ehtiram Çərkəzli 12. Elçin Məmmədov 13. Arzu Ümidli 14. Pirdəmir Binəqədili 15. Ralf Qobustanlı 16. Xəyalə Gürsəz 17. Zamiq Abbas Cənublu 18. Şahanə Uğur 19. Nurlan Ağay 20. Ayda Nur 21. Sura Quliyeva 22. Sevda Kəlbəcərli 23. Xəzər Dəniz Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç. Günü bildirirəm redaktorumuz Zabir bəy. Bəli, efir bu anonsları gördünüz, iştirakçıları gördünüz. Yaqub dostumuz Səliyandan yazır ki, Fərhad müəllim, mən də təbrik edirəm. Var olun dostlar, İnstagramda da çox yazmışsınız. Hər birinizə ayrı-ayrı da təşəkkürümü bildirirəm. Allah bütün valideynlərə can sağlığı versin və Səliyana qucaq dolusu salamlar göndərək Yaqub Meytoğluna, dəyəri dostuma. Təşəkkürümü bildirirəm. İndi isə bizim redaktorumuz, vaxt varsa, səs faizini deyin.
İlk öncə mən deyim ki, dostlar, bu həftə ərzində kimlərə səs gəlib, kimlərə gəlməyib. Həyəcan ver, gedəndə qaytaracaq. Onu deyə bilərəm ki, Nəzrin Məmmətli liderdir. Nəzrin. Haradadır, gəlməyib? Nəzrin. Nəzir. Amma mənim adım Nəzirdir, nə Nəzirin? Burada o söyledi. Nəzir, Nəzir liderdir. Təbrik edirəm onu. Sonra kimdir lideri uğrunda? Pirdəmir. Kürdəmir. Eşq olsun. Çıxarıq reklamlara. Qoş səs gəlməli iştirakçıları deyim. Son nöqtə olanlar kimlərdir? Sura Quliyeva. Murat Abbasov. Rəşad Sultanov. Zeynəb Gəncəli. Xəyalə Gürsəs. Münəmbər. Münəmbər. Ehtiram düeldədir bugün. Şahanə Uğur. Alim İmişli. Zamiq Abbas. Cəmi 16 iştirakçımıza SMS gəlib. Deyəsən 16, 4. Bir 3 iştirakçımızın deyəsən xəbəri yoxdur ki, bu yarışmadadır. Burada da. Yaxşı. Onlar da səs vursunlar. Səsi gəlməyən iştirakçılar təbii ki, düelə düşəcəklər. Amma məncə elə gəlib şəkil çəkdirməkdənsə düelə çıxmaq lazımdır, lider olmaq lazımdır. Oxumaq lazımdır ki, oxumaq. Bizim dəyərli sənətkarlarımız da onları görsün. Redaktorumuz deyir ki, reklamların vaxtıdır. Reklamsız düşməniniz olsun. Reklamlar. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zulaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kateclər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacılar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Təşəkkürümü bildirirəm. Bəx, adını çəkdik Rəşadın. Artıq SMS gəldi ona. İştirakçılar, bu adını çəkəndə zəhmət olmasa SMS vurmaq lazımdır. Bu SMS yarışmasıdır. Ya SMS ya da pul. Təmizdir o. Bu yarışma ondan ibarətdir. Bu elə belə yalandan gəldim, oxudum deyir ki. Və bugün gözəl sənətkarlarımız 50 xal sizə verəcək. 50 xal. O 50 xalı da mən dərhal hesablayacağım orada. Elə bil ki, 50 səs dəyərində. İndi görək, kim alacaq o səsi? Bizim dəyəri müsiflərimizdən. Turşudan da danışdıq. Turşu bilirsiniz ki, Gədəbəyin qala kəndindədir. Gözəl bir məkandır, gözəl bir yerdir. İbrahim əmi başda olmaqla Aqsaqqalı salamlayıram. Xasay qardaşımızı, Surxay, Oqtay qardaşımızı və Altay qardaşımızı salamlayıram. Gözəl bir məkandır. Allah qismət eləsin, yollar açılsın. Biz də gedək orada bir gözəl sənətkarlarla bir heç olmasa altı bazar bir iki gün orada istirahət edək. İnşallah. Məsafə saxlayın deyilənlərlə oturun, durun, əziz dostlar. Bax, görürsünüz, axşam olanda mən Dədə Qorqud Parkına çıxıram ora bir maska ilə. Təbii ki, görürəm ki, insanlar, heç bunların vecinə deyək ki, bu karantindir, burada nə var. Ona görə də operativ qərargah, görürsünüz, da neynir.
get-get uzadır. Onu da neye göre edir? Sizler üstün edir, bizler üstün edir. Mən hər bir yerişdə olduğu kimi bugün yenə bizim polislərimizi salamlayıram. Allah onlara can sağlığı versin. Həkimlərimizi salamlayıram. Əsgərlərimizi salamlayıram. Onlar hər zaman tam səmimi deyirəm. Dünən bir Mir Mövsüm ağa ziyarətinə getmişəm. Allah kömək olsun hər kəsə. Orada dərhal baxırlar, görürlər, hörmət edirlər biz sənətçilərə. Onlara söz verdim ki, bugün sizlere her birinizi salamlayacağım. Çünkü her defa salamlayıram ve her birimizin borcumuzdur ki, bizim o değerli polislerimizi, hekimlerimizi ve əsgərlerimizi salamlayalım. Çünkü onlar her zaman bizim keşiğimizdə dururlar. Bir 15 dakika günün altında dura bilmir. Yani başım fırlandı, başım ağırdı. Ama görürsünüz, onlar qapqara qarablar, gün 24 saat orada dururlar. Niyə görə dururlar? Sizə görə dururlar, bizə görə dururlar. Allah dövlətimizi qorusun, cənab prezidentimiz başda olmaqla. Amin. İndi isə həyəcan, görək, 4 iştirakçımız bugün düeldə kimlərdir? Zəhmət olmuşsa mənim qulağıma deyin, redaktorumuz. Elçin Məmmədov, Nağıra ifadçı. Nadir Vəfalı. Hafiz Ağzabədli. Eytiram Sərkəzli. Bu 4 iştirakçımız bugün düeldədir. Liderlər kimlərdir? Həftəmizin lider iştirakçıları kimlərdir? Alim İmişli, Zeynəb Gəncəli. Muradına çatasan, ay Murad. Və Aşıq Ələmdar. Bunlar da həftəmizin lideridir. Görə indi bu həftənin 5-ci günün lideri kim olacaq? Beləliklə, səs faizi zəhmət olmasa, gəlsin ekrana baxaq, görək kim öndədir. Həftə arası kimə çox ses gəlib, kimsə ondadır. Zəhmət olmasa. Beləliklə, Hafiz Ağzabədli 35 səs faizi ilə öndədir. Təbriklər Hafiz. Mən gözləmirdim ki, Hafiz, məsələn, deyirdim ki, bilirsiniz ki, bunun hətta qeydət pulunu da özüm ödədim ki, çünki bu istedadlı bir gəncdir, amma bugün ona dəstək olublar, sağ olsunlar. Sağ olsunlar. Beləliklə, Hafiz, gəl, öndəsən sən. Səni təbrik edirəm, amma bilmək olmaz, bilmək olmaz. Nəticə dəyişə bilər. Bəli. Buyur. Açıqdır, buyur danış. Vaxtdan səbərlə istifadə edin. Dəyərli müəllimlər, salamlayıram. Ansambl salamlayıram. Üzünü oyacaq, deyək adamı, üzünü oyacaq. Sağ ol. Ekran qarşısında yerləşən tamaşaçıları salamlayıram. Sənin şirin dilinlə qızı kəsin mən. Bunun gərək Ağcabədli yox, bunun adını gərək mən qoyam. Adı var, adını atası qoy. Namıq müəllim, sizə çox təşəkkür edirəm. Hafiz şirin dil, şirin səs. Səni verənə şükür. Çox təşəkkür edirəm sizə mənim. Sən o qədər tərbiyəli bir oğlandı ki. Maşallah olsun. Allah sizi var eləsin, Allah ürəyinizə görə versin. Sən xətini çox istəyirəm mən. Və hər zaman sənə mən dəstəyəm. İndi demirəm, bu yarışmadır, tez uduzarsan, gedərsən, qalarsan, bunu bilmirəm. Amma yarışmadan sonra da hər zaman bir əmin kimi, bir qardaşın kimi, bir Namiq müəllim kimi sənə dəstəyəm. Çünki sənə səsin gözəl. Ağcabədlər salamlayıram, mən onlardan dəstək gözləyirəm. Dəstək olsunlar. Ağcabədlər onu... 9 yazıb, 82-70-ə bir səs. 10 səs üçün 92-70-ə 10 səs, sonra 95-70-ə 20 səs. Sən 9 nümrəli iştirakçısan da. Bəli, bəli, bəli. Ağzabədin hansı kəndində idi? Yuxarı Qiyamadın kəndindən səs gördürəm. Hərbi xidmətdə orada olmuşam. Araspar kəndindən səs gördürəm. Mən vərəqətdən... Vərəqi çıxart, hə? Vərəqsiz iş getməz. Çırdı ne üçün vərəqi? Nə olub, həyəcanlanmışsan? Deyəni, yaman... Elə bir qadam... Biraz tez ol, biraz tez ol. Araspar kəndindən Röşən əmrinin səs gözləyirəm. İkinci əmrinin səs gözləyirəm. Alim əmrinin səs gözləyirəm. Fazil əmrinin səs gözləyirəm. Marif əmrinin səs gözləyirəm. Seymur əmrinin səs gözləyirəm. Əhməd əmrinin səs gözləyirəm. Öldür əmrinin səs gözləyirəm. Bayram əmrinin səs gözləyirəm. Fədal, Rafael qardaşlarının səs gözləyirəm. Və xalam oğlanları Şamil... Bunların hərəsi sənə bircə səs göndərsə bəsdir. Şamildən səs gözləyirəm, Ramildən səs gözləyirəm, Qabildən səs gözləyirəm, Sağıldan səs gözləyirəm, Samirdan səs gözləyirəm, Hasildan səs gözləyirəm, İsmətdən səs gözləyirəm. Azərbaycanda adam qalmadı, bala. Nurlandan səs gözləyirəm, Röyaldan, Ömərdən, Turandan, Qaqaşdan. Və Yuxarı Qiyamadını kəndindən Fahradın dayımdan səs gözləyirəm, Dayıoğlu Yusufdan səs gözləyirəm. Babaşıdan səs gözləyirəm, Ruslandan səs gözləyirəm, Şamil Fəda qardaşlarına səs gözləyirəm, ticarət mərkəzindən mənə dəstəkdilər və Moskvadan mehman əmimizdir,
Xaşay əmimizdir, Murağ əmimizdir. Onlar buradan salamlayıram. Çox sağ olsunlar. Xasa müəllim mənim dəyərli qardaşım, dəyərli oğlumuzdur. Gəl, buyur. Çox sağ ol. Buyur. Ola səni səs gözləsə bəs. Sivində saxla o kağız sağ lazım olacaq. Buyur. Kurabanda
Təşəkkür, təşəkkür. Amma bugün bugün nəsə oxumağım o qədər xoşuma gəlmədi. Nə dedi o? Özü nə dedi? Yox, tam səhv mi deyirəm? Niyə? Siz niyə? Nəsə ola bilsin ki, həyəcanlanırsam mı? Qoy mən bir söz deyim də. Çünki keçən dəfə daha ürəyin. Elə bil ki, dostum, biraz sıxılırsan. Çünki sən oxuyanda əgər mənim tüklərim Lora dildə desək biz olmursa, sən yo, çünki istedadlısan. Nə bilim mənim, onda günah yoxdur. Hə? Günah bilirsən, yox, mən demeyeceğim diye. Yox, de görürüm. Biraz elə bir zil idi. Tanı üstü kaldırdılar. Deyirəm, nəsə savaşır məllim, ay savaşır məllim. Mən demeyeceğim diye dediniz. Yox, niye demirəm ki, ben cinayet eləməmişəm ki, mən istəyirəm yaxşı olsun. Eğer qulaq asın, mən instrumentalist olmuşam. Mən bilirəm ki, oxuyanın yükü, oxuyanın səsi hara qədər yaxşı işləyə bilər. Orada sən... Yox, gözəl oxuyur, amma daha da biraz... Dilə bəndəmdə bir kəlmə sözün... Bir cümlənin axırı var, o mübərrəqiyə gedir. Elə bəndəm, ay balam. Bak, bura mübərrəqiyə gedir. Sən oranı təmiz götürə bilirsənsin, sənin səsin düppədüzdür. Gözəl, gözəl. Təşəkkür, vaxtımız azdır dostlar. Sonra fikrinizi bildirəsiniz. Təşəkkürümü bildirəm. Məllimin adı nədir? Fəqan Qarayev. Fəqan Qarayevi salamlayıram. Fəqani Qarayev. Ağzəbədi? Ağzəbədiyə salamlar. Buyur, buyur, buyur əyləş. Təşəkkürümü bildirirəm. Və Ağzəbəddə mənim çox dəyərli bir dostum var, Azər müəllim, onu da salamlayıram. Mirhəsən Ağzəbəddə, bəh, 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 baxır, oradan deyir ki, gəlmir, yox, gələcək, deyir, mən çağırırım. Deyir, Namuk müəllim, mən bu yarışmanın qalibi olmuşam, xeyir ola mən çağırmırsam. Yox, çağıracam səni, Mirhəsən. Təşəkkürümü bildirəm. Kimə söz verək, dostlar? Zabir müəllim. Alo. Həyəcan yadından çıxıb. Seyidin gündəliyinə mən ki yazacağım. Reklamların vaxtıdır. Yaxşı. Gəlir də bu skvaznaqdır. Qapını açsan elə bir gəlir də. Reklamlar, reklamlar. Təşəkkürümü bildirirəm, Zakir Fidayev. Dostumuzu salamlayıram, Vüsal Davulu salamlayıram, Elçin qardaşımızı salamlayıram. Bizim ansamblın üzvləri de olar. Və Gəncədən bizim bir balecə qızımız var idi, Aşıq Leyla xanım. Çox istəyirəm onu, onu da ilk dəfə mən verişimizə çıxartmışam. Yazır ki, Fəhrat babanı təbrik edirəm. Öpürəm səni, Leyla xanım. O qədər istedadlı bir baladır ki, Allah saxlasın onu. İndi kimə söz verək dostlar? Kim öndədir? 30% səslə Elçin Məmmədov öndədir. Buyur. Gəl, Elçin. Gəl, sən də tamaşaçılara salamla. Sənə səs göndərənlərə təşəkkürünü bildir ki, sənə yenə dəstək olsunlar. Buyur, buyur, əzim. Elçin, Elçin yaxşı musiqicidir. Elçənliklərində də, efirədə də çox düşünmüşəm, yaxşı musiqicidir. Mən də salamlayıram tamaşaçıları. Mənə dəstək olanlar çoxdur. Çoxdur? Hər yoxa qaç. Buyur. Əmoğullardan... Səs gözləyirəm, sağ olsunlar, dəstək olurlar, Elvin... Bəh, bəh, Qarazuluna gətmirsən, halal olsun sənə, çox bəyəndim. Elvin, Elşən, Samətdin, Vilayət, bir də mənə Rusiyadan dəstək olurlar. Rusiyadan? Rusiyadan, bəli. Necə göndər, dəstək olurlar, SMS göndərlər oradan? Bəli. Yalan deyirsən. Vallahi. Oradan səs gəlmir, valla. Pul göndərlər, yaqın pul göndərlər, özün vurursan. Xalan Məleykə var, o mənə dəstək olur. Bütün xalalardan dəstək gözləyirəm. Kimlə? Xalalardan. Hə, xalalardan. Mənə dəstək olurlar, sağ olsunlar. Dəstək olsunlar, Allah sana sağlıq versin. Nədir? Dünən bizim bir iştirakçımız var. Bir də Nəhəsalan var, Fariz, o da mənə dəstək olur. Bir də atamın dostları var. Ola da mənə dəstək olur. Bəyin, bəyin dostları. Atanın dostlarına nə səs? Yaxşı, buyur, buyur əzim. Sənə dəstək olsunlar. Bir də Cəllabadın Pərdi kəndinə səs gəlir. Cəllabadınsan? Bəli. Həmizanın qəti qorxusu yoxdur. Allah Teymirəmi qəni-qəni rəhmət eləsin. Ya, ya, get də, get. Təbii, mikrofon bir dəfə verilir, qardaş. Adı nədir? De, mən sənin adına deyim. Yusif. Yusif, gözəl bizim Qarazuluna ifası Yusif qardaşımızı salamlayıram və Şahmar, Şahmar ilan vursun sən, ay Şahmar. Buyur, buyur. Buyur, görək.
sözün biri verilə tək. İki. Maşallah. Əhsən, uğurlar. Uğurlar özüm istədim ki, tək də bir ifanı göstərəsən. Qarazurna ifaçısı bizim dostumuz. Yusuf qardaşımız sağ olsun. Qarazurna salanda türkün qanı coşur da. Bəli, bəli. Elədir, el havasıdır və gözəl bir musiqi alətidir. Qarazurna deyirlər. Namı bəli, bu Elçin qardaş. Şahmar da maşallah, şahmar da işte. Bu Elçin bala yaxşı sənətçi olacaq. Amma o 6-8-i biraz... Saxlayla bir aydın çalarsan, yaxşıyı gələn dəfə. İnşallah. Elçin bizim kətçidir. Ha? İndi bildim ben, Pərdi kəndi deyirlər. Bax, bu Elçinin yaxşı əmiləri var. Yaxşı dayları var, dostları var. Gərək Elçinə dəstək olsunlar ki, gələn yarışmalara qalsın və Elçin istedadını göstərə bilsin. Hələ Elçin istedadını tam göstərə bilməyib. Yaxşı ifaçıdır. O... Üç badan bir qoz deyirlər lor dildə, 6-8, onu qəşək çalmaq lazımdır. Rapada, çıpada, rapada, rapada, çıpada, çıpada, rapada, belə qəşək. Təşəkkür. İnşallah, çünki o bizim milli ritmimizdir. Ehtiram tərkəzli gəlsin. Bəli, gəlsin. Gəlsin. Elçin də həvəslən bu işi davam eləsin. Baş üstə, baş üstə. Ehtiram tərkəzli, buyur, sən də ədəbli bir oğlansan. Oxumağını da bugün ürəklə dinləyərik. Buyur, səs istə, bir tamaşaçılara salamla. Namif Bey, ilk öncə sizi salamlayıram. Dəyərli müsiflərimizi salamlayıram. Ansamblımızın üzvlərini salamlayıram. Və bizi efir qarşısında izləyən dəyərli tamaşaçılarımızı salamlayıram. Mən Çərkəzli Ehtiram 11 nömrəli iştirakçı. Hasan əvindən qatılmışsınız? Bərdə. Ooo, gözəl Bərdə. Canım ayrı. Sevirəm də mən Bərdəni. Bərdə o qədər ki, orada o qədər mənim dəyərli dostlarım var ki, təbii ki, orada bizim çox dəyərli bir professor, dəyərli bir insan, Azər İlmənin, Azər Xalçanın direktoru Vidadə Muradovu salamlayıram. Bədədə mənim Şövqü müəllim var, mənim Malikin atası, onu salamlayıram. Çoxdur da orada dostlar. Namif Bey, mən Bərdə şəhər üçün... Səbuha ağanı salamlayıram, Seyid Yusuf ağanın nəvəsi mənim dostumdur. Bədədə dostlar çoxdur, hər birini salamlayıram. Buyur əzim. Mən Bərdə şəhər üçün Ömrəli Uşaq Musiqi Məktəbinin direktoru, hörmətli Fəqani Əliyev başda olmaqla məktəbin bütün müəllim kollektivindən səs gözləyirəm. Məllim işdir sən orada yaqın ki. Ha, nə gözəl. Bu demək olar məllimdir. Görək, məllimdən də gərək bir məllim oxumağa işləyək. Bir də əmim oğlu Ruslan mənə dəstəkdir və bibim oğlu Zahar mənə dəstəkdir. Mənə dəstək olan hər bir kəsə təşəkkür edirəm. Bərdəlilər maşallah, qoçaqdırlar. Çox sağ olun, siz də biz gənclərə dəstəksiniz. Var olasın, buyur. Ehtiram Çərkəzli 11 nümrəli iştirakçımız. Aziz dostum benden küsüp incidi, ayrılıp yat kimi çıktı evinden. Aziz dostum benden küsüp incidi, ayrılıp yat kimi çıktı evinden. Geldiğin yolları ot basıp indi. Gedib
qalmışam həsrətində O gedib qalmışam həsrətində Necə rəhmə qoşum, necə dillərim Dost gedib özümə gələ Başım necə dillərim Dost gedib özümə gələ bilmirəm Elə bir əllərim yox olub mənim Gözümün yaşını silə bilmirəm Elə bir əllərim yox olub mənim Gözümün yaşını silə bilmirəm Gözümün Yaşını Hard
təşəkkürümü bildirirəm, təşəkkürümü bildirirəm bizim dostumuz Eytram Çərkəzli, Eytram Bərdəli. Bərdəli daha gözəldir, çünki Bərdəlilər dəstək olsun sənə. Uğrar əzim. Kimə söz verək dostum? Nadir Vəfalı. Vəfalım, vəfalım, canlan əziz yananım, vəfalım. Şəbnəm Tovuzunu salamlayıram, bu mahnı çox gözəl oxuyub dostum. Buyur. Mən də salamlayıram ilk öncə Lider Televiziyasının rəhbərliyini və Xoş Oqat layihəsinin rəhbərliyini anlayıram sizi. Təşəkkür. Və müsifləriyyətimizə salamlayıram. Bütün Azərbaycan xalqımızı salamlayıram, musikçiləri salamlayıram və doğma rayonumuz Astara rayonu salamlayıram. Canım ay Astara. Astara rayonunda yaşadığım Dəqədi kəndini salamlayıram və mənə dəstək olan bütün dostlarımı salamlayıram. İlk öncə Türkiyədə bir əmim var, Səxavət. Onu da buradan salamlayıram və bütün Rüstamovları, yəni bizim soydaşlarımızı hamısını salamlayıram. Mənə Elvin Saatlı var, bir dostum var, o mənə dəstək olur. Və Siyakü kəndində Akif müəllim var, Akif İskəndarov. Ailəvi dostumuzdur, onu salamlayıram. Sağ olsun, o da mənə dəstək olur. Nadir, amma dəstəyin çox zəifdir. Onu deyim ki, sənin ucuma təhlükən var, deyim. Onu bir ki... İnşallah, yəni ifamdan sonra onlar da düzələcək. Sura, Quliyeva, Murad, Xəyalə, Zeynəb Gəncəli, Münəmbər, Şahanə Uğur. Bax, bu iştirakçıların düelə düşmə təhlükəsi var. İndən deyirəm ki, sonra deməyin ki, niyə biz uduzduq? Başqa adı çəksə qardaş, buyur. Bir də mənim sənət yoldaşlarım var, Rakim var, Nurlan var, Təmkin var, Zəfər var. Yəni, onları salamlayıram. Dəstək olsunlar sənə. Və bizim kənddə ifaçılarımız var, Kamran müəllim var, Şamu müəllim var, Famil müəllim var, Roman müəllim var. Yəni, onların hamısını salamlayıram. Hər hansı bizə səs göndərsəz məsələyər. Yaddan çıxanlar da bağışlasınlar, üzrə saysınlar. Buyur, buyur əzim. Cənablar həmişə iştirakçılara dəstək olandılar. Gülər üzlü həkim qız, ey gözləri bən öfşə. Gülər üzlü həkim qız, ey gözləri bən öfşə. Qapımızda keçəndə sarsılır. Başımda yarımır ki gelim size gelim. Başımda yarımır ki gelim size hekim kız. Yeğini bak halatı kalbi. Kim?
bu aşk böyle bitemez. Bırakma, terk etme beni. Bu aşk böyle bitemez. Bırakma, terk etme beni. Thank you.
Alim, gözəl ifadədir. Bir müəllim kimi, bir ustad oğlu kimi, bir peşəkar kimi bir fikir bildirmək istəyirəm sənə. Bir yerdə barmaq sürüşdə olur, məndə də olur, hamıda olur. Amma de görüm, sən müəllimi kimi olub sən? Saz müəllimi, tardan başlamışsan, gitaradan başlamışsan? Tar müəllimi olub, saz müəllimi olmayıb. Namiq Fərhad oğlu budur da. Bir dənə barmağından vuranda bilirəm ki, bu saz barmaqları deyil. Bu, hansı ki, orada çetvetlər, yəni sırf saz yolu deyil, amma çox gözəl idi. Bir dənə də olsa ritim yerində, ifa yerində 5 plus. Çox sağ ol. Allah razı olsun yenə. Uğurlar, gözəl, çox gözəl. Əhsən. Əsas odur ki, sən sözün əsl mənasında, Zabir, reklamlar bir kəm verdi, reklamlar, nə olub deyirəm, tələsmə. Gözəldir, amma əsas odur ki, sazı mədəni formada ifa edirsən. Oqqa çıxartmırsan da sazını. Bildiyin necə, o hansı ki, o sazın başını yerə qoyurlar, elə bil ki, ağaçdan banan sallanır ağaçdan. Meymun da altdan belir, bax, tullanır ki, gedim o saz salada, sazla elə bir meymunluq edirlər ki, özür istəyirəm tamaşaçılardan, ətim tökülür. Bu saz müqəddəs alətdir, bu saz Dədə Qorquddan bizə miras qalan bir sənətdir. Bu sazımızdır, muğamımızdır, tarımızdır, kamanımızdır, yastı balanmamızdır, qara zurnamızdır. Milli, bunlar bizim milli dəyərlərimizdir, həmişə onunla hürmətlə yanaşmaq lazımdır. Fanta butulkasından 5 manata görə, 3 manata görə sənəti gözdən salmayın. Ayıb olsun sizlərə. Hər birinizə deyirəm ki, hər zaman deyirəm və ömrümün axırına qədər deyəcəm. Sizin paxılınızı çəkmirəm. Siz kim olasınız ki, mən sizin paxılınızı çəkəm? Gündə 5 gün efir aparıram. Ondan sonra avtomobilim sizdən baha, evim şəhər mərkəzində sizdən baha, sponsorsuz veriş edirəm. Ondan sonra Zeynəb Xanlarova kimi bir dahi mənim bayramda söz deyib, Aşıq Ədalətindən tutmuş, İsbəndiyərindən tutmuş, Şeyx Əbdülindən, Sabir Əliyev, Temur. Yəni, mənim bayramda elə bir sözlər deyiblər ki, mən sizin paxılınızı çəkmirəm. Sadəcə olaraq sizə deyirəm ki, bu sənətlə ki kimi pul qazanın, mədəni formada, səhnədə sənətlə davranmaq qaydası var. Yoxsa girirlər ora bir rayonlar var ki, məsələn bizim rayonlarımız var, sazlar uzaq bir rayonlardır. Hə, biri telefon, araqdan içir, verə qısa dura bilmir, çıxarda telefonu onu çəkir, bu da başlayır sazla, neysə. Elə bil ki, sirkdədirlər, sirkdə, elə bil ki, olmaz belə. İndi isə Lider TV-də reklamlar, hər efədə deyirəm ki, bəlkə gözlərini düzəldələr. Olmaz ki, sazla oqa çıxartmaq olmaz. Və bütün Azərbaycan kanallarının rəhbərliyinə təşəkkürümü bildirəm ki, o tipli saz salanları efirə buraxmırlar. Hamısı zapretdədir kanallarda. Niyə? Ən xüsus Lider TV-də də, Space-də də, Az TV-də də, İctimai-də də, Mədəniyyətdə də, ATV-də də, Xəzər TV-də də. Bir-iki kanallar var, onlar çıxırlar. O da bizə Allahın köməyi ilə bir-iki dəfə, üç dəfə də belə desəm, o kanallardan da onları uzaqlaşdıracaqlar. Biz necədir? Sazdan, saz müqəddəs alətdir. Saz uludur, möhtərəmdir, yadigardır keçmişlərdən. Saz yanında danışmazlar operadan, baletlərdən. Hər pərdədə min məna var. Nəsiyyət yağar o tellərdən. Çətin sazı başa düşər, nadan, naşı, ağlı, dəyaz. Mənim əhdim, mənim eşqim, mənim andım olub o saz. Görürsünüz? Deyir, Dədə Qorqudda deyir ki, sənə ant verirəm o müqəddəs qopuza, ozana. O baxımdan saz müqəddəs alətdir, sazdan hörmətlə yanaşın. İndi isə Lider TV-nin bütün əməkdaşlarına özür istəyirəm. Biraz çox danışdım, reklamların vaxtına girdim, reklamlar. Təşəkkürümü bildirirəm, yeni qoşulan tamaşaçıları salamlayıram və iştirakçıların hər birinin nəzərinə. Söz bir dəfə verilir sizə, iştirakçılar. Amma papir formasında oxuya bilərsiniz. Papir formasında. Biziz niyə? Çünki müsüflərimiz də danışır. Elə olur ki, mən sizə deyirəm ki, kiminə səs deyirsinizsə, ondan sonra elə bir, biziz niyə? Ondan irəli gəlir ki, savadsızsınız siz, bəziləriniz. Niyə? Mənə bir dəfə söz verirsə, bir dəqiqənisində mən 70 dənə mahnı salaram papir formasında. Biraz ondan irəli gəlir ki, biraz savadlı olmaq lazımdır. Məsələn, papir formasında ürəyinizi boşaldın da. Yoxsa 15 dəfə sizə söz verirsə, deyir ki, iştirakçınız var ki, burada 150 səsiniz var. 150 səsə 2 saat efirdə olmaq olmur, dostlar. Bilirsiniz ki, indiki dövrdə sizin o vurduğunuz bir səsin 1 manat 18 qəpik eləyir. 18% oradan biz vergi veririk, 60% AZS-ə gəlir. Orada bizə 20 qəpik hansı ki çatmır. Yəni sponsorsuz sizlər üçün bu şəraiti yaradıramsa, ilin günün bu vaxtında toy yox, bir şey yox. Deyinə ki, Allah sənin namik, babana, nənənə rəhmət eləsin. Kimə söz verək?
Həftəmizin lider iştirakçısı Zeynəb Gəncəli. Buyur, gəl sən də oxu. Səni də dinləyək və görək indi kim lider olacaq. Buyur. Bəh, bəh. Görürsünüz, xanım, xatın, deyim, keçin, belə olmaq lazımdır. Efirə gələndə bu xanım hiss edir ki, efirin məsuliyyəti nədir? Özü də Gəncə şəhərinə gəlir. Buyur. Hər birinizi salamlayıram. Bugünləri ifa edəcəyim mahnı yenə Tofiq Quliyevdən Sənə də Qalmaz mahnısıdır. Gedər ay qız, bu gözəllik sənə də qalmaz. Bəli, heç kimə qalmaz. Nə gözəllik, nə də dünya heç kimə qalmaz. Ona görə rəhmət və nəhələt yox, rəhmət qazanmaq lazımdır. Sen
Təşəkkür Zeynəb xanım Gəncəli, təşəkkür. Amma onu deyim ki, səs faizin çox azdır. Kicə cəmi səsim var, kicə səsim var. Bu da o deməkdir ki, 5-ci günü düetçilərdən biri sənsən, əgər səs gəlməsə. Uğurlar arzu edirəm, amma İrfan çox gözəl idi. Buyur, əyləşəzim. Səs, Zabir, ümumilikdə bugün iştirakçıların səs faizi nəcürdür? Düzdür, təbii ki, müsiflərimiz olaraq hal verəcək. Dəyişiklər varsa ekrana gəlsin, baxaq görək. Murad hazırlaşsın, Murad. Hafiz Ağızıbədli 33% ilə hələ köndədir. Elçin Məmmədov 20%. Eytiram Çərkəzli 27%. Nadir Vəfalı da 20%. İrəliyə bu cür. Görək, indi gedişatda görək nə olacaq. Hələ ki, iştirakçılar biraz çox zəifdirlər. Mən bəzilərini görürəm ki, 70%. Səsi gəlməyənlər kimlərdir? Səsi gəlməyənlər yenə deyim, vurğuluyum ki, bunlar bilsinlər ki, SMS-lər yoxdur. Sura Quliyeva, Abbasova, Abbasov Murad, Xəyalə Gürsəz, Zeynəb Gəncəli, Münəmvər, Şəhanə Uğur, Zamik, Abbasov, bax, bunlar və Alim İmişli. Gözəl ifətdən, amma səs faizin zəifdir. Sevda Kəlbəcərli və Xəzər Dəniz, bu da yeni iştirakçımızdır. Buyur, buyur, təşəkkür et sənə dəstək olanlara. Sonra isə səni if edəcək. Pirdəmir də buradadır, məşallah. Pirdəmir, keç qabağa. Salamlayıram hər kəsi, münsiflər heyətini, başda Namiq Fərhadoğlu olmaqla təşəkkür edirəm sizə. Münsiflər heyətini salamlayıram. Bütün mənə dəstək olanlara təşəkkürlərimi bildirəm. Sən gözəl musiqisisən, gələcəkdə biləm ki, səndən gözəl bir ifası olacaq. Buyur. Görə hələ bizim Pirdəmir necəsən? Yaxşısan? Uğurlar sənə də. Thank you.
Murad, senin ifan için ve bizim Pirdəmirin ifası için Zahid Qubatlı, Gözəl Klarnet ifaçısı yazıb ki, dəyərli müsiflərimizi, Namiq müəllimimiz başda olub, deyir, onların hər üçü ayrı-ayrıqda virtuozdurlar. Təbrik edirlər sizi. Təbii ki, musiqisi fikri daha da önəmlidir. Çünki onun özü də musiqisidir. Uğurlar arz edirəm. Murad, sən, Murad necə ifa edir? Murad qaymaq kimi ifa elədi. O nağara balam, gözəl bala. O laf gözəlliyi verdi. Eşk olsun. Var olun. Bunlar bizim gələcəyimizdir və gözəl musiqiçilərdir. Artıq, artıq gözəl musiqiçilərsiz. Aşıq Ələmdar gəlsin. Aşıq Ələmdar. Aşıq, bağırına bas, sədəfli sazı. Min cavablı bir sualdan danışaq. Məclis quraq, söhbət edək, saz tutaq, ağzündə qoşaq haldan danışaq. Qoy söz alın bir dodaqsız, günahsız dodaqdan, düşman baxıb həsrət çəksin uzaqdan. Yar bəzənirib çıxan zaman otaqdan, çiğnindəki tirmə şaldan danışaq. Bizim Gəncə şəhərindən gözəl əməkdar artistimiz gəlib. Kim? Kəmalə xanım Məmmədova. Canım ay Gəncə. Gəncəni çox sevirəm də. Nənəm Məhsətinin öpdüm əlindən, sevişdən gözlərim doldu Gəncədə. Nurani, pirani, nizami babam. Qolların boynuma saldı Gəncədə. Buyur aşıq. Gənc aşıq. İlk öncə hər kəs salamlayıram, gözəl münsiflərimizi salamlayıram, musiqiçilərimizi salamlayıram. Məllim, sizə təşəkkür edirəm ki, bizim kimi gəncləri dəstəyirsiniz. Sən qoğalsan, qoğal var, belə qəşək barəcə, qoğal, şirin qoğalsan. Nə oxuyasan? Mən bu gün Muğangər ailəsi. Mən də buradan salamlayıram Ələmdar babanı. Bəh, bunun babası gözəl şair. Gərək bunları baba, baba nəvə bir gün efirə sağıram. Babası 1-5-6 kitab müəllifidir, şair Ələmdar. Bəs nə? Buyur. Verin görüm oynayabilir mi Şirvan aşkına kim oyna görüm bir ritim verin. Oyna. Ezan. Bu bap balezan. Maşallah. Biraz da ətdən, nə bilim, qaymaqdan, nə bilim, o qədər bir yağlı tikələrdən yiyib ki, maşallah, uğurlar. Gecə eləş, çox gözəl. Təşəkkürüm bildirirəm. İndi mən istərdim ki, yeni qoşulan bir iştirakçımız da var. Onu da dinlə. Redaktorumuz, nə qədər vaxtımız var, Zabir bəy?
Neçə? 10 dəqiqəmiz varsa, xanım, gəl bura. Gəl, səni təqdim edeyim, amma sən inşallah 4-cü günü, 5-ci günü oxuyarsan. Gəl, səni təqdim edeyim, tamaşaçılar bilsin və get biraz üzərində işlə. Çünki müsiflərimizin xal verməsi var, istəmirəm. Müsiflər geniş formada gərək fikir bildirərlər. Biraz məsafə saxla, yaxın gəlmə, karon azad olarsın. Zarafat edilən və məsafə saxlamaq lazım. Dəyərli qonaqlarımızın hər birini salamlayıram. Xoş gördük. Dəyərli müsiflər heyəti, Rəhilə xanım, Sabir müəllim, Cavanşir müəllim. Xoş gördük hər birinizi. Və bizi ekran qarşısında əyləşən qonaqlarımızı salamlayıram. Bütün yarışmacılarımıza uğurlar arzu edirəm. Və bütün Kəlbəcərlərdən səs göstərəm. Kəlbəcərin az kəndindəsən? Ağdaban. Kəlbəcərin Ağdaban kəndi. Dədə Şəmşirin kəndindəndir. Bəh, bəh, bəh. Allah Dədə Şəmşirə rəhmət eləsin. Şəmşir gərək mərd ocağın qalasın, hər kəs çəkər öz dilinin balasın. Qoy səni şir yisin, şir parçalasın. Türkü kölgəsində yatana kimi. SMS nümrən efirdə gedir, 22 nümrəli iştirakçısan. İnşallah. 5-ci günü hazırlaş, gəl. Yaxşı? İnşallah, çox sağ olun. Çox hörmətli münsiflərimiz, buyurun xallarınızı verin və iştirakçıların iradlarınızı bildirin. Bitti, buyurun da birimizə deyin. Da de, ona ötürün, bunu ötürün da. Nə oldu ki burada? Mən hamısına uğurlar arzulayıram. De, ifaçılarımız da var. Sabir müəllim deyəcək, Cavanşir müəllim deyəcək. Mənim seçimim Hafiz Ağcabədilidir. 50 xal kimə gəlir? Hafiz Ağcabədiliyə. 50 xal. Və o digər iştirakçıların nə iradları var idi? Elçin Nağarada, yəni ifası gözəl. Yəni, hər nadir, vəfalı həkim qızı oxudu. Özüm bəyək dedim ona. Ehtiram Çərkəzli, əziz dost. O da özünə görə ifa elədi, uğurlar arzulayıram. Ancaq seçimim Hafiz Ağcabədilidir. Təşəkkür. Burada Mihəsən Ağcabədilini də salamlayıram. Təşəkkür. Bəli, deməli bizim gözəl sənətkarımızdan 50 xal gəldi. Kimə? Öndəydin, yenə 50 xal da gəldi sənə. Bu gəldi bizim kimə? Kimə? Deyin, daha da yadımdan çıxır. Hafiz Ağcabədili. Hafiz. Hafiz Ağcabədili. Buyur, Sabir müəllim. Hə, hə. Hə, dostum. Bəli, bir daha uğurlar. Bir daha uğurlar iştirakçılarımıza. Mən qoy bunu deyim də bir yarım dəqiqədə olsa bu aşıq balamızı mən öpürəm, bağrıma basıram. Karantindən sonra öpərsən. Karantindən sonra, hə. Onu mən bağrıma bərk-bərk sıxacam. O artıq... Əziz qardaş, bu gözəl yoldadır o. Gözəl yoldadır. Bəli, haqqın yolundadır. Aşıqlar sırasında bir gözəl istedadlı bala. Yetişdirirəm. Bəli, bəli. Təşəkkür. Çox sağ ol, o sizin xidmətinizdir. İştirakçılarımız sizə uğurlar. Gözəl, əlbəttə ki, gözəl iştirak edirlər. Təbii ki, Nabim Bəlbi, ilk dəfədir, efirdir. Bunlar çaşa bilərlər, bunlar pərdədən çıxa bilirlər. Bəli. Bu efirdir, bu hasat... 50 xal kimə gəlir, dostum? Hasat döyür bu. Hamısına mən uğurlar arzu edirəm. O, kimi bəyəndiniz? Hamısı... Sabir müəllimin xal verməyə hər efirdə mənim üçün çox maraqlıdır. Maraqlı olacaq, bu birbaşa maraqlı olacaq. Hamısına mən uğurlar arzu, hamısı mənim könlümcə, qəlbimcə. Təbii ki, o dedi ki, arada deton notlar oldu, sözlər səhv oldu, belə oldu, elə oldu. Hamısı gözəl. Xal kimindir? Və xal gəlir mənim bilavasitə kəndimdən gələn bir iştirakçı var. Bilavasitə. Dedim, pərdili. Mənim kəndim pərdidir. Cəlilabadda pərdi kəndi var. Nə bir iştirakçı var, onu deməsə olmaz. Və elçindir, elçin. O da gözəl iştirak elədi. Əlbəttə ki, Qoşanağara salanı ilə. Və ona da mən məsləhətlər verdim, qalacaq yadında. Noruz əmsi də onu dəstəkləyəcək. Bütün pərdillər səni dəstəkləyəcək. Ki, iştirak eləyib qalasan, sənəti bir az da nümayiş etdirəsən. Və deyilən məsləhətlərə qulaq asasan. 50% getdi. Buradan gözəl asfaltla Pərdi kəndinə. Cəllabada. Cəllabada getdi. Təşəkkürümü bildirəm. Bəli, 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 elçinin ünvanına. Təşəkkürümü bildirəm Sabir müəllim. 50 xal gəldi Hafizə. Sabir Əliyevdən 50 xal da gəldi. Elçin Məmmədova yeri pərəsti elədi. Eyb yoxdur da, nə olar ki, lazımdır da ki, kəndçidir da. Bunu xal verməsi sonra xeyir var, şər var, kəndə gedən. İmparator, buyur. Bəli, bəli. Söz yox ki... Sənə də qalmaz mahnısını oxuyan qızımıza xal vermək olmaz da, yəni o... O həftən lideridir. Həftən lideridir, ancaq onu qeyd edeyim ki, gözəl ifa elədiniz. Həmin ifaları Azər Zeynalov, Samir Cəfərov, Rav, Adı Gözəlzadə, Rəşid Beyfutov, Lütfiyar İmanov, Yaşar Səfərov, onlar yüksək səviyyədə ifa ediblər. Siz də özünüzə məxsus ifa elədiniz, yaxşıdır. Ancaq bir balaca diksiyada udarları düz vurun, onlara çox qulaq asın, amma gözəldir. Ancaq səsi verirəm Nadir Vəfalıya. Vəfalım. Və az sonra?
Bəli. Gözəl. Bəli. Çox bəyəndim. Niyə? Hər hansı 50 xal verdiniz ona. Çünki mən o xalda əməkdaşlar deyir ki, səslərdə biri öndədir, biri. Məsələn, üçünüz də xal versəydiniz, bir iştirakçı nadir uduza bilərdi və yaxud o birisi. İndi elə gözəl seçim etdiniz ki, 4 iştirakçı da mı, ha? Hə. Kim qaldı bəs? Ehtiram. Mən də 50 xal verirəm mən də. 50 xalda bir münsif kimi, bir layihə rəhbəri kimi 50 xalda mən verirəm gözəl Bərdəmizə. Bəh, bəh, Bərdə. Bərdə Qarabağın qapısıdır da. Gözəl Bərdə. Bərdəmizə bir layihə rəhbəri olaraqdan istəyirəm ki, bir 50 xal vermə hüququm var. 50 xalda mən verirəm bizim Bərdəli balasına, çünki udursa mənim üçün yaxşı olmaz. 50 xalda gedir Ehtiram Çərkəzliyə. Səslərə stop. Həftə ərzində nə səslər gəlibsə, onlar əziz iştirakçılar və o əziz iştirakçıların qohumları, valideynləri, bunlar sıfırlanır. Bir də inşallah, bir yarım saatdan sonra sıfır, hansı ki yenə səs vura bilərsiniz, əgər olsa o da yoxsa adam burasın. Beləliklə, sabah bizim dostlar, sən xoş ovqatda gözəl gənc istedadlar olacaq. Onları da ilə iki efirə mən çıxartmışam. Kimdir? Bugünkü gündə çox gözəl bir xanımdır, gözəl bir qızı, Nəfəs. Nəfəs sabah verişimizdədir və Zeynəb Həsəni bir gənclərdə sabah, hansı ki bir çox gözəl sənətçilərimiz, həkimlərimiz gözəl bir veriliş olacaq inşallah. Beləliklə, 5-ci günün düetçiləri kimlərdir? Zeynəb xanım Gəncəli, hazırlaş. Rauf Qobustanlı. Qobustanlı, Sura Quliyeva və Şahanə Uğur. Siz düeldəsiniz, dostlar. Gözəl hazırlaşın, gözəl oxuyun. Yəni, uddum, uduzdum, o fərq etməz. Əsas odur ki, gözəl oxumaq lazımdır, udumaq da daha gözəldir. Lideri uğrunda kimlər çalışır? Nəzir Məmmədov. Bakın az kəndi idi. Türkana salamlar olsun. Türkana salamlar. Həftəmizin lideridir və kimdir sonra? Pirdəmir Birəqədili. Təbrik edirəm səni. Hər ikiniz həftəmizin liderisiniz. Sizi təbrik edirəm. Bəli? Nağara ifası. Bəli. Bu iki iştirakçımız həftəmizin lideri oldular. Səslər belədir. Həyəcan, diqqət mərkəzə. Diqqət monitora. Müslərin də səsləri xalları hesablanır. Beləliklə, Hafiz 26%, Elçin 25%, 25%, Nadir Vəfəli 24%. Yəni, bu o deməkdir ki, Nadir yarışmamızı tərk etmək hüququ ola bilərdi. Amma ki, Cavanşir müəllim ona canını qutardı. Təşəkkürüm bildirəm. Hər dördünüz yarışmada qalırsınız. Uğurlar hər birinizə. Təbrik edirəm hər birinizi. Uğurlar, uğranız bol olsun. İlk efirdə heç kəs çıxmadı. Yəni, bu da ona deyəli gəldi ki, mən o 50 xal verməsəydim, dostumuz uduza bilərdi və Cavanşir müəllim 50 xal verməsəydi. 3 münsifin 3-ü də eyni adama versəydi, xalı uduza bilərdilər. Sizə bir daha şans verdi dəyərli münsiflərimiz və mən. Hər birinizi təbrik edirəm. Var olun dostlar. Lider TV rəhbərinə təşəkkürünü bildirəm. Zabir, İsvən deyər, hər birinizə təşəkkürünü bildirəm. Xoş ovqat instrumental ansamblı. Var olun, kameramanlar, təşəkkürünü bildirirəm. Və ən böyük təşəkkürlər dəyərli müsiflərimizə də. Var olun, sabah 13:00-da kanalların lideri, Lider TV-də görüşərik. Sağ olun.